27 sentyabr 2020-ci il səhər saatlarında Ermənistan Silahlı Qüvvələrinin geniş miqyaslı təxribat törədərək cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqelərini və yaşayış məntəqələrini iri çaplı silahlar, minatanlar və müxtəlif çaplı artilleriya qurğularından intensiv atəşə tutması nəticəsində Ermənistan ordusunun döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunların bütün cəbhə boyu sürətli əks hücum əməliyyatı başlaması barədə qərar verildi. Sonradan Dəmir Yumruq adını alan bu əməliyyat vətən müharibəsinə çevrildi. Ermənistan Respublikası ilə 44 gün davam edən müharibə ərzində 4 oktyabrda Cəbrayıl, 17 oktyabrda Füzuli, 20 oktyabrda Zəngilan, 25 oktyabrda Qubadlı və 8 noyabrda Şuşa şəhəri işğaldan azad edildi. Sentyabrın 27-sində vətən müharibəsinin başlamasından 2 il keçir. Prezident İlham Əliyevin 2 dekabr 2020-ci il sərəncamına əsasən vətən müharibəsində qəhrəmancasına döyüşmüş, ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əskər və zabitlərimizə, bütün şəhidlərimizə ehtiram əlaməti olaraq hər il sentyabrın 27-si Azərbaycanda anın günü kimi qeyd ediləcək. Sentyabrın 27-sində saat 12:00-da ölkə ərazisində şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Bununla əlaqədar olaraq bu il anım günündə şəhidlərin əziz xatirəsi Azərbaycanda fəaliyyət göstərən dini məbədlərdə, məscidlərdə, kilsələrdə, sinagoglarda dərin ehtiramla yad olunaraq Azərbaycanın ərazi bütövlüyü uğrunda canından keçmiş vətən övladlarının ruhuna dualar oxunub. Belə tədbirlərdən biri də Təzəpir məscidində baş tutub. Bismillahirrahmanirrahim. Möhtərəm məclisə, əziz qardaşlarımız. Bu gün hamımıza məlumdur ki, biz bura niyə gəlmişik. İlk öncə dövlət rəhbərimiz, möhtərəm prezidentimiz Cənab İlham Əliyevə can sağlığı diləyək. Onun xanımına can sağlığı diləyək. Bizim prezidentimizə və bu gün anım günüdür. Əlbəttə ki, işğal olunmuş torpaqlarımızın azadlığını bizə nəsib edən şəhidlərimizin ruhlarını yad edir. Allah onları qəlik rəhmət etsin. Ruhları şad olsun. Ruhları bizlərə duacı olsun inşallah. Allah qazilərimizə şifa versin. Onlara can sağlığı versin. Allah ordumuza güc və qüdrət versin. Yəni, müzəffər ordumuz var, o balalarımız, övladlarımız ki, sərhəd kənarındadırlar, torpaqlarımızın keşiyindədirlər, vətənin namus və qeyrətinin keşiyindədirlər, mübarizdirlər, Allah onları var eləsin, Allah onları həmişə müzəffər eləsin inşallah. Bizim hamımıza məlumdur ki, bu məclisi keçirən Yasamal rayon icra hakimiyyəti, onun başçısı Eyşad müəllim, Allah Eyşad müəllimə də can sağlığı versin. Bu məclisi təşkil ediblər, Allah onun heyətinə də kömək olsun. Bu təşkilatçılar ki, bu gün burada bu tədbiri təşkil ediblər, Allah hamısını var edəsin. Bu vətən üçündür, xalq üçündür, millət üçündür və şəhidlərin ruhunu yad eləmək boynumuzda bir haqqdır, qardaşlarım. Yəni, onlar heç zaman unudulmaz. Bütün ailələrin ya şəhidi var, ya qazısı var. Şəxsən, mənim ailəmdən, yaxınlarımdan bir altısı müharibədə idi. Yəni, hətta bircə oğlum olsa evdə, o da yəni, gedib könüllü yazılmışdı, məndən xəbərsiz. Yəni, vətən hamınındır, qardaşlarım. Kim vətəninin, torpağının yolunda, namus qeyrətinin yolunda hazırdırsa, onu müdafiə edirsə, o birinci vicdanının qarşısında öz məsuliyyətini icra eləmişdir. Vətən bayrağımızı həmişə uca qərar versin. Allahın verir öz cəlalı, öz mərhəmətinə, Allah-u Teala dünya bayraqları arasında dövlətimizin, vətənimizin bayrağını həmişə dalğalandırsın. Allah bizi dünya insanları, dünya dövlətləri arasında başı uca, alnı açıq qərar versin. Necə ki, bu şəhidlərimiz o üzü ağlığı bizə yaşatdılar, o başı ucalığı bizə nəsib elədilər. İşğal olmuş torpaqlarımız azad oldu və bu gündə orada abadlıq işləri görülür və Prezidentimiz hər gün demək olar ki, o məqamlarla əlaqə yaradır və bu rayonlara baş çəkir və quruculuq işlərinə nəzarət edir. Allah dövlətimizi, dövlət başçımızı, xalqımızı var eləsin. İstərdik ki,
bir dəqiqəlik sükutla şəhidlərinin ruhlarını yad edin. Allah rəhmət eləsin. Şəhidlərimizin ruhları şad olsun. Ümmü bir fatihə bölünürük Allah-u Teala İzzət-i Celal-i xatirinə Allah bu ehsanatı qəbul eləsin. Allah-u Teala tamam şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin. Allah ordumuzu qorusun inşallah. Allah prezidentimizə və onun xanımınə və onun ətrafində həqiqətən də xalq üçün, cəmiyyət üçün, torpaq üçün çalışan məmurlarımız var. Allah Teala onların hamısına can sağlığı versin. Və xüsusən bu ehsanatı təşkil edən rayon icra başçısı Elşad Məhmə Allah vücudların bibəla eləsin. Onun ətrafında olanlarla vahəm umu bir fatihə bölünür. Allah qəbul eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazılarımıza şəfa versin. Allah sizlərə güc versin. Ümmət versin. Gedənlərimizə yaxşı yol. Sağ salamat gedin. Salam dua. Allah sizə yaxşı yol versin. Sağ salamat gedin. Allah qazılarımıza şəfa versin. Deyirəkçi qardaşlarımız var. Allah sənə deyəm. Sən gözəl çəkdin. Gözəl çəkdin. Əziyyət çəkdin. Sahiblər, qazilərdir. Şəhidlərimizin ağlına rahmet eləsin. Allah şəhidlərimizə rəhmət eləsin. Bu cür anıldısa bizim rayon icra hakimiyyəti tərəfindən təqdirə layiq bir addım idi. Təqdirə bir layiq bir məclis idi. Deməli bu günləri 44 günü vətən, Qarabağ vətən müharibəsinin 2-ci il dönümüdür. Bu günləri həm kədərli günümüzdür, həm də qürurlanırıq, həm də sevinirik. Kədərlənir ona görə ki, döyüşlər başladı. Bizim qəhrəman qardaşlarımız vətən uğrunda canlarını fəda etdilər. Allah cəmi şəhidlərimizin ruhunu şad eləsin, yerini cənnət məkanlasın. Qazilərimiz yaralandı, qazi oldular. Sevinirik ona görə ki, 30 illik həsrətə şəhidlərimizin canı, qanı hesabına qazilərimizin əzalarını itirərək torpaqları qaytardıq, işğaldan azad elədik. Bu günlərdə Yasamal rayon icra hakimiyyətinin rəhbərliyi, Yasamal rayon qazilərini, şəhid ailələrini, rayon rəhbərlərini da şəhidlərimizə ehsan süfrəsi təşkil etmişdi. Allah qəbul eləsin, Allah razı olsun. Gənc qazilər Şimabilinin Müresk üzrə Sədr Mavini, Bariz Əliyev, 44 günü vətən müharibəsinin 2-ci qurbəlli. Bu günləri, bəli, indi Allah canlarını sağ eləsin. Bizim icra başçımız sağ olsun ki, belə bir tədbir təşkil elədi, qazilərimizi gördük. Burada belə qeyrətli axsaqqallarımızı gördük, qardaşlarımızı gördük. Bizim üçün böyük bir şərəf oldu ki, elə belə bir məclisdə gəldi, iştirak elədi.